Bir dəfə üç dost dağın üstünə çıxırlar, dağın təpəsində qızıl olduğunu bilirlər və qızıl götürüb həyatlarını dəyişdirməyə qərar verirlər, amma çıxış əziyyətli və çətindir. Dostlardan biri dağın ətəyindən bir müddət sonra çıxandan sonra deyir ki, mən artıq yoruldum, mən əziyyət çəkmək istəmirəm, mən elə burada qalacağım. Digər iki yoldaş davam edirlər çıxmağa və düz dağın ortasında artıq ağır yüksəliklər və çıxış hissəsi başlayanda dostlardan ikincisi də deyir ki, mən buradan yuxarını artıq qaldıra bilmirəm, gəl burada qalaq. Üçüncü dost deyir ki, yox, mən istəmirəm, qalım, mən özümü zorlayacağım, yuxarı çıxıb qızıl götürəcəm. Aşağıdakı dost deyir ki, sən məni tək qoyma, sən məni satma, bizdə alınmayacaq onsuz da, səndə də alınmayacaq, qal burada. Üçüncü dost onu dinləmir, çıxır yuxarı. Çıxır yuxarı. Qızıl yığır orada, əziyyətlə çıxır, çox böyük sınaqlardan keçir, bir kisə qızıl yığır və düşür aşağı, ikinci dostun yanına gəlir, ikinci dostuna deyir ki, sən məni satdın, sən məni tək qoydun, sən satqınsan, sən belə insansan və bu qədər zəngin oldun, geri döndün, nə demək istəyirsən indi? Dost, qızıl kisəsi olan dostu deyir ki, məndən incimə, tamam, mən belə edək, mən sənə bir stəkan qızıl verirəm. İkinci dostu ona orada qalan dostu deyir ki, bu nədir mənim başıma vurursan öz zənginliyini, qətiyyən buna ehtiyac yoxdur və ondan incir, gedir və gecə gedəndə biz yazı yazır həmin o zəngin olmuş dostuna ki, mən sənin bu qədər alçaq, satqın olduğunu düşünməmişdim. Bu bir hekayədir, mənim sevdiyim hekayələrdən biridir. Həyatımızda da əslində belədir. Sizin hər birinizin ətrafınızda olan insanların hamısı sizi sözün əsl mənasında inkişafınız və irəli getməyiniz, yüksəlməyiniz baxımından sevmir. Ətrafınızda olan, baxın, istənilən mövzuda xarici dil öyrənmə, peşəkar inkişaf, kariyer artımı, bu işlərdə nəticə əldə etmək üçün uzun yol getmək lazımdır. O uzun və əziyyətli yolu getmək üçün də bizim psixoloji gücə ehtiyacımız var. O psixoloji gücümüzü ətrafımız bəzən yeyir və bizi inandırmağa çalışır ki, səndə də, bizdə də alınmayacaq, boş yerə özünü yorma və siz yüksəlməkdən öncə, insan hansısa bir uzun yola çıxmadan öncə onun psixoloji enerjisini yeyirlər və ruhdan salırlar. Ona görə hər hansısa bir işdə inkişaf etmək, ümumiyyətlə həyatınızda yüksəlmək və inkişaf etmək istəyirsinizsə, o cür insanları ətrafınızdan uzaqlaşdırın və ya onlarla əsla öz plan və fikir və düşüncələrinizi paylaşmayın. Sizi ruhdan salacaqlar və psixoloji gücünüz çatmayacaq ki, siz dil öyrənəsiniz, inkişaf edəsiniz, yüksələsiniz. Tam tərsini edin. O insanlardan uzaqlaşdıqdan sonra o insanların yerinə özünüzə yeni çevirə yaradın. Ya o yolu artıq gedmiş olanlardan, hansılar ki sizə deyəcəklər ki, mümkündür, ya o yolu gedəcəyinə inananlar və o yolda olanlar. Ancaq belə siz nəticə əldə edə bilərsiniz.